Azərbaycanlı gimnast Hüseyin Xəlilov Rusiyada 2024-cü ilin milli komandasına seçilib. 13 yaşlı həmyerlimiz ötən il ərzində əldə etdiyi nəticələrə görə bu uğura nail olub. Müvafiq məlumat Rusiyanın İdman Gimnastikası Federasiyasının saytında dərc olunub. Onu da qeyd edək ki, vaxtilə Azərbaycanı təmsil etmiş məşhur gimnast Berenki cəmi 14 yaşında SSRİ yığmasına dəvət almışdı. Hüseyin Xəlilov isə dünyanın ən güclü yığmalarından birinə cəmi 13 yaşında çağırılmaqla bu uğuru təkrarlayıb. Xatırladaq ki, Hüseyin Xəlilov daha əvvəllər Rusiyada, Amerika Birləşmiş Ştatlarında, Qazaxıstanda və digər ölkələrdə beynəlxalq turnirlərin qalibi və mükafatçısı olub. O, həmçinin dəfələrlə Azərbaycan çempionatına layiq görülüb.